Adi yürüsən burada məsəl istənilən malı ki alırsan, onun hamısının qiymətləri üstündədir. Çox rahatdır. Yəni alış-verişimizə çox-çox rahatdır. Pərakəndə dükanlara ki girirsən, orada qiymət olaraq heç birini bilmirsən. Müştəriyə uyğun qiymətlər deyilir. Yəni burada elə bir şey yoxdur. Hamısı standartlaşma, qiymətlər hamısı üzərində hər bir malın. Yəni rahatdır, çox rahatdır. Məhsullarının çox keyfiyyətli olmasıdır. Yəni hiss olunur ki, Omid xarici ölkələrdən bütün o firmalara birbaşa əlaqə saxlayır. Çeşidləri boldur. Biz Omidi həmişə bəyənirik. Tamadə olaraq gəlirik. Bəzən heç inşaat işimiz olmur. Sadəcə o qədər öyrəşmişik ki, bəzən gəlirik, giririk içəri ki, baxaq görə endirimdə nə var. Drill olsun və vəsait. Onları endirmə düşən kimi elə alırıq. Baxmırıq ki, indi o bizə, yəni ki, həmin anda lazımdır, lazım deyil. Amma ona öyrəşmiş, hər zaman gəlirik, endirim görürük, sanki gözümüz öyrəşir. Adi bir supermarketə, ərzaq mağazasına gəldiyimiz kimi Omidə də gəlirik, sanki gündəlik tələbat malı almağa, amma belə xoşumuz gələn şeyləri alırıq.